Mayın 3-də Azərbaycan prezidenti Ilham Əliyev vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə dövlət agentliyinin Sumqayıt Asan Xidmət Mərkəzinin açılışında iştirak etdi. Mərkəzlə tanış olan dövlətimizin başçısına prezident administrasiyasının Hüquq Müavizə Orqanları ilə İş Şöbəsinin müdiri Fuad Ələskərov məlumat verdi ki, burada ilk dəfə olaraq tətbiq olunan elektron ərizə doldurma aparatı yerləşdirilib. Mərkəzə müraciət edən vətəndaş elektron ərizəni dolduraraq eyni vaxtda çap etdirə bilər. Asan Xidmət Mərkəzinin əsas prinsipləri operativlik, şəffaflıq, nəzarətlilik, məsuliyyət, etik Davranış qaydalarına nəzarət və rahatlıqdır. Prezident İlham Əliyev mərkəzin səyyar avtobusları ilə bağlı məlumat verdi. Vurğulandı ki, asan xidmətin avtobusunda səyyar xidmət konsepsiyasının əsas komponentləri alternativ enerji mənbələrindən istifadə olunması, nağdsız hesablaşmaların və şəffaflığın təmin edilməsi, vətəndaşların dövlət orqanlarına etimadının gücləndirilməsi eksinə tabıb. Sonda xatirə şəkli çəkdirildi.